Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dünyanın xoşbəxti mənəm dünyada deyən Zeynəb Xanlarovanın xoşbəxtlik sirləri bəlli oldu. Əslində, bu xoşbəxtlik sirləri hamıya bəlli idi. Azərbaycan SSR Əməkdar Artisti, SSR Şərəf Nişan Ordeni, Azərbaycan SSR Xalq Artisti Fəxradı Şöhrət Ordeni, Şərəf Ordeni, İstiqlal Ordeni, Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu, Heydər Əliyev adına orden, Azərbaycan parlamentinin deputatı və s. və ilaxır. Bu qədər şanın, şöhrətin, varın, halın, oluqla ölkədə əl üstündə tutulduğun halda niyə Amerikada yaşayasan? Bəli-bəli, Zeynəb Xanlarova, sən demə artıq 7 ildir ki, Azərbaycanda deyil də Amerikada yaşayır və orada Zeynəb Xanlarova Foundation Xeyriyyə Cəmiyyəti təsis edib. Düşünürəm ki, indi daha yaxşı aydın olur bizə ki, onu Milli Məclisin iclaslarında niyə az görürük? Bugünlərdə ABŞ-a köçdüyü məlum olan Xalq Artisti Millət Vəkili Zeynəb Xanlarova ilə bağlı maraqlı məlumatlar yayılıb. Bu barədə araşdırmaçı jurnalist Cavanşir Həsənli məlumat verib. Onun sözlərinə görə Zeynəb Xanlarovanın ABŞ-a köçü 2012-ci ildən başlayıb. Xalq Artisti 7 il əvvəl Amerikada Zeynəb Xanlarova Foundation təsis edib. Orada xeyriyyəçiliklə məşğuldur. Millət vəkili 2013-cü ildə Brooklyn-də tikdirdiyi 3 mərtəbəli binanın 3-cü mərtəbəsində fondun ofisi yerləşir. 2-ci mərtəbə yerli hüquq firmalarından birinə icarəyə verilib. Ən alt qatda isə Avropa mətbəxi ilə tanınan Esquire restoranı yerləşir. 232 kvadrat sahəsi olan restoran illik 120 min dollara icarəyə verilib. Yəni, aylıq icarəsi 10 min dollar təşkil edir. İcarədən gələn vəsait isə Amerikada xeyriyyə işlərinə xərclənilir. Qeyd edək ki, bu ayın sonunda, dekabrın 28-də Zeynəb Xanlarovanın 83 yaşı tamam olacaq. Zeynəb Xanlarova uzun illərdir Azərbaycan Respublikası Milli Məclisinin deputatıdır. Belə ki, o, 1985-ci ildən indiyə kimi deputat mandatı daşıyır. Elm və mədəniyyət xadimlərindən ibarət təşəbbüs qrupu Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məmməd Əmin, Rəsulzadənin Bakıda xatirəsini əbədləşdirmək təklifi ilə çıxış ediblər. Onlar Məmməd Əmin Rəsulzadənin siyasi həyatının keçdiyi Azərbaycan qəzetinin redaksiyası, Müsavat Partiyasının qərərgahı, onun yaşadığı Nizami küçəsi 59 ünvanında olan binalarda xatirə lövhələrinin qurulaşdırılmasına təklif ediblər. Elm və mədəniyyət xadimlərindən ibarət təşəbbüs qrupu Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məmməd Əmin Rəsulzadənin Bakıda xatirəsini əbədləşdirmək təklifi ilə çıxış ediblər. Müraciət Azərbaycanın əməkdar rəssamı Məmməd Əmin Rəsulzadənin nəvəsi Rəis Rəsulzadə, tarix elmləri doktoru professor Solmaz Rüstəmova, filologiya elmləri doktoru professor, əməkdar jurnalist Qulu Məhərrəmli, yazıcı, publisist Rəsulzadə ailəsinin tədqiqatçısı Nəcibə Bağırzadə, hüquqşünas Milli Hüquq Evinin rəhbəri Nicat Gözəlov imzalayıblar. Təşəbbüs qrupu Novxanıda Məmməd Əmin Rəsulzadənin doğulub böyüdüyü evdə ekspozisiya yerləşdirilməsini, AXC banisinin ev müzeyinin yaradılmasını istəyir. Onlar Məmməd Əmin Rəsulzadənin siyasi həyatının keçdiyi Azərbaycan qəzetinin redaksiyası, Müsavat Partiyasının qərargahı, onun yaşadığı Nizami küçəsi 59 ünvanında olan binalarda xatirə lövhələri quraşdırılmasına təklif ediblər. Təşəbbüs qrupunun üzvü professor Qulu Məhərrəmli deyir ki, Cümhuriyyətin 100 illiyi ilə bağlı ölkədə böyük tədbirlər keçirilsə də Məmməd Əmin Rəsulzadənin adının əbədiləşdirilməsi üçün heç bir addım atılmadı, abidələr qoyulmadı, ev müzeyi açılmadı. Cümhuriyyətin 100 illiyi doldu, prezident bundan bağlı sözə sənəddən imzaladı. Bunlar hamısı çox vacibdir, tədbirlər oldu, verilişlər, kitablar, bunlar hamısı gözəldir. Amma bunlar hamısı sürüşü, tarixi təhsilçi çevrilir, ortada nə qaldı? Yəni, tutaq ki, hesablarımız Azərbaycan Cumhuriyyəti ilə bağlı danışanda maddi sübut olaraq nələri verir? Bu daşıyıcılar kimdir? Düzdür, bir kiçik abidə qoyulub Baksovet tərəfdə filan. Amma eyni zamanda axı bu mücərrəd anlayışdır. Milli Şura deyilən dövlət başçısı, bu cümhuriyyəti yaradanlar mücərrəd adamlar deyil, bunlar konkret şəxslər. O cümlədən də bu işlərə, bu prosesə rəhbərlik eləmiş, həyatını, canını bu işə qurban vermiş
övladlarını, ailəsini, bütün taleyini buna qurban vermiş Mehmet Emir Rəsulzadə niyə muzey olmasın? Ona görə də mən hesab edirəm ki, bu ev muzeyi olmalıdır, bu yaşadığı binada. Çoxlar deyir ki, bunu Novxanıda yaradaq. Yəni bu Novxanıda bir qism adam belə düşünür ki, bir qism yazır. Bir qism adam deyir ki, harada doğulubsa, hə. Amma bu Bakıda yaşadığı bina var. Bəli. Hə. Yəni biz düşünürük ki, bu ev muzeyi göstərilən ünvanda Bakıda Nizami 59 binasında olsun. Təbii ki, filialı Novxanıda da yaradıla bilər, köçürülə bilər ona. Yəni, bu bizim borcumuzdur. Biz ona görə də bu təşəbbüsün adını borcumuzu qaytaraq qoymuşuq. Yəni, bizim Azərbaycan istiqlal mücahidlərinə, bizim cümhuriyyət qurucularına, qurucu babalarımıza böyük borcumuz var, o borcları tədricən qaytarmalıyıq. Qulu Məhərəmli deyir ki, hər şeyi hakimiyyətdən gözləmək düzgün deyil. Bizim müraciətimiz daha çox ictimaiyyətə ünvanlanıb. Ona görə biz bu məsələni ictimaiyyətin təşəbbüsü kimi gündəmə gətiririk və dəstəklənəcəyinə, muzeyin yaradılması istiqamətində addımlar atılacağına ümid edirik. Əgər hökumət də bu işdə bizə yardımcı olmaq istəsə, biz bu yardımdan imtina etməyəcəyik. İndi müraciət bu gün yayılıb. Yəni, əgər dövlət qurumlarından da olarsanız, hakimiyyət nümayəndələrindən də olursa, lab yaxşı. Amma biz bunu cəmiyyətin təşəbbüsü kimi irəli sürmüşük. Hər şeyi dövlətin, hər şeyi hökumətin üzərinə öhdəsinə qoymaq olmaz. Yəni, bu biz konkret təkliflərimizi verməliyik, bu prosesləri aparmalıyıq. Lazım olsa, tutaq ki, bunun üçün maddi dəstək ianə toplanışı da keçirmək olar. İctimai nəzarət altında. Ona görə yəni, bu bir cəmiyyətə bir mesajdır. Yəni biz bir cəmiyyət olaraq, bir vətəndaş cəmiyyəti olaraq bu təşəbbüsü irəli sürmüşük. Bundan da əvvəl bundan bağlı bir təkliflər səslənir filan olmadan istəyirik. Biz bunu həm sosial şəbəkələrdə, həm cəmiyyətin müxtəlif təbəqələrində bunlar səslənsin və düşündürücü olsun. Yəni düşünsün cəmiyyət bu barədə ki, bizim qurucu babalarımıza olan borcumuzu qaytarmalıyıq. Vəkillər kollegiyasından çıxarılmış Şəhla Hümbətovaya qarşı cinayət işi açıla bilər. Vəkillər kollegiyasının rəyasət heyəti Baş Prokurorluğun korrupsiyaya qarşı mübarizə baş idarəsinə şikayət edib. Kollegiya keçmiş üzvü haqda araşdırma aparılmasını istəyib. Bugünlərdə Vəkillər Kollegiyasından çıxarılmış Şəhla Hümbətovaya qarşı cinayət işi açıla bilər. Bu barədə vəkil özü Facebook hesabında yazıb. Onun sözlərinə görə əvvəlcə prokurorluq Vəkillər Kollegiyasına yazıb cəzalandırılmasını istəsə də, indi bu qurumun rəyasət heyəti Baş Prokurorluğun korrupsiyaya qarşı mübarizə baş idarəsinə şikayət edib. Kollegiya keçmiş üzvü haqda araşdırma aparılmasını istəyib. Şəhla Hümbətova deyir ki, onun kollegiyadan xarici olunmağı nə üzvlük haqqını vaxtında ödəməməsi, nə də vətəndaşın əsaslı şikayəti ilə bağlıdır. Vəkil deyir ki, bunu kollegiyanın prokurorluq orqanına barəsində araşdırma aparılması üçün müraciət etməsi bir daha təsdiq edir. Başqa sözlə, vəkillər kollegiyasının rəhbərliyinin hazırki funksiyası insan hüquqları, vəkillərini cəzalandırmaq və başqalarını çəkindirməkdir. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov son günlər baş verən yağınlardan danışıb. O deyib ki, dünyanın heç bir yerində sığorta olunmamış obyektlərə görə kompensasiya ödənilmir. Ancaq Azərbaycanda insanlar baş vermiş fəlakətdən sonra sığortalanmamış obyektlərinə görə dövlətdən kompensasiya tələb edir. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov son günlər ticarət mərkəzlərində baş verən yağınlardan danışıb. O deyib ki, dünyanın heç bir yerində təbii fəlakətlərdən texniki səbəbdən baş verən hadisələrdə əhaliyə dəyən zərər kompensasiya olunmur. Nazir bildirib ki, bu Prezident İlham Əliyevin Heydər Əliyev fondunun humanist addımları nəticəsində dəfələrlə ölkəmizdə baş verən hadisələr zamanı tətbiq olunub, amma bu başqa dövlətlərdə yoxdur.
hər bir fərd öz həyatını sığorta etdirməlidir. Kemaləddin Heydarov bildirib ki, ticarət mərkəzləri tikilərkən onun sığorta olunması məsələsindən başqa hər şeyə diqqət yetirilir və haqsız olaraq dövlətdən kompensasiya istənilir. İsveçrədə yerləşən Dünya İqtisadi Forumu gender bərabərliyi reytingini açıqlayıb. Araşdırma 153 ölkə arasında aparılıb. Reyting kişilərin və qadınların iqtisadiyyatda rolu, təhsilə əlçatanlığı, siyasətə cəlb olunması və sağlamlıq səviyyəsi meyarlarına əsaslanır. Azərbaycan 153 ölkə içində 94-cü yerdə qərarlaşıb. Dünya İqtisadi Forumu dekabrın 17-sində gender bərabərliyi reytingini açıqlayıb. Qlobal gender fərqi hesabatı 2020 adlı sənəddə deyilir ki, iş yerlərində gender bərabərsizliyi geri gedir. Baxmayaraq ki, bərabər münasibətə tələbat artmaqdadır. Hesabata deyilir ki, proqres çox yavaş gedir. Bu sürətlə fərqi qapatmağa 257 il lazım gələcək. Qlobal gender fərqi indeksində birinci yeri İslandiya tutub. İlk onluqda Norveç, Finlandiya, İsveç, Yeni Zelandiya, İrlandiya, İspaniya, Ruanda və Almaniya yer alıb. Azərbaycan 153 ölkə içərisində 94-cü yerdədir. Gürcüstan 74, Ermənistan 98, Rusiya 81, İran isə 148-ci yerdə qərarlaşıb. Dünya İqtisadi Forumunun indiki proqnozuna görə qadınların bərabərliyə çatmasından ötürü ortalama 99 il 5 ay gərəkdir. Bu, ötən ilki hesabatda göstərilənən 8 il 5 ay azdır. Qurum qadınların bacarıqlı işçilər və yüksək çinli məmurlar arasında daha çox yer aldığını ancaq bunların əmək bazarında iştirak və pul mükafatları üzrə yerində sayan yaxud geriləyən fərqin kölgəsində qaldığını vurğulayıb. Ortalama bütün dünyada eyni vəzifədə eyni işi görən qadınların kişilərdən 40% az qazanc əldə etdiyi deyilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.